Əməkdar artist Aygün Hümmətovanın vəfat etməsi Azərbaycan mədəniyyəti üçün böyük itkidir. Şübhəsiz ki, o əvəz olunmaz səsi, təkrarsız ifası, zəngülələri eləcə də geyim tərzi ilə yaddaşlarında qalacaq. 48 yaşında dünyasını dəyişən sənətkarın özündən sonraya ifaları ilə yanaşı 14 yaşlı bir qız övladı da qalıb. Yəqin ki, Aygün Hümmətovanın qızı Cananın atasının kim olması ictimaiyyət üçün də maraqlıdır. Milli Az bildirir ki, Modern Az saytı sənətkarın keçmiş həyat yoldaşı ilə bağlı kiçik bir araşdırma aparıb. Aygün Hümmətova təxminən 15 il öncə Almaniyada yaşayan Rəsul Vilayət adlı bir soydaşımızla nikahda olub. 2009-cu ildə onların Canan adlı qızı doğulub. Əslən Azərbaycandan olan Rəsul Vilayət də musiqiçi idi. O həm də gitara və skripkada çalır, həm də mahnılar ifa edirdi. Aygün Hümmətovanın Rəsul Vilayətlə birgə duet ifaları da olmuşdu. Onlar birgə mahnılar oxumuşdular. Rəsulla Aygün uşaqlıq dostu olublar. Onların ilk tanışlıqları Azərbaycan Dövlət Uşaq Filarmoniyasından başlayıb. Hər ikisi 1988-ci ildə musiqidə müsabiqə yolu ilə Azərbaycan Dövlət Uşaq Filarmoniyasına qəbul olunmuşdular. Filarmoniyaya qəbul olanda onların 13-14 yaşları vardı. Ötən əsrin 90-cı illərinin sonralarında Rəsul Vilayət Azərbaycanı tərk edərək Almaniyaya köçsə də, onun Aygünlə dostluğu davam etmiş və əlaqələri kəsilməmişdi. Bu əlaqələr sonralar onların münasibətlərinə də təsir etmiş və cütlük birgə yaşamağa qərar vermişdi. 2010-cu ildə Aygün Hümmətova Rəsul Vilayətlə bir neçə birgə mahnını ifa edib duet şəklində lentə yazdırmışdı. Həmin mahnılar o zamanlar radio kanallarında tez-tez səsləndirilirdi. Aygün Hümmətovanın Rəsul Vilayətlə ayrılma səbəblərini yəqin ki, onların özlərindən başqa heç kəs dəqiq bilmir. Bəzi məlumatlara görə 2009-cu ildə onların Canan adında da atası qoyub. Cananın adını da atası qoyub. Rəsul Vilayətin hazırda Almaniyanın Berlin şəhərində yaşadığı bildirilir. Qeyd edək ki, Aygün Hümmətova sənət aləmində ona böyük dəstək göstərmiş müəllimi Bəylər Quliyevin adını özünə səhnə təxəllüsü götürərək Aygün Bəylər kimi çıxış edirdi. Sənətçinin müəllimi Bəylər Quliyev illər öncə naməlum səbəbdən intihar edərək öz həyatına son qoymuşdu.